qışda da, qarda da, yağışda da, hər gün. Elə biləm, Rüfət məni burada gözləyir. Mən gəlməsəm, Rüfət tək qalar, inciyər. Ona görə hər gün gəlir mən, hər gün, hər axşam burada oluram. Danışıram, bütün ürəyimin sözünü ancaq Rüfətə deyirəm. Sentyabr ayının 6-sında getdik Rüfətlə görüşdük. Axırıncı dəfə son görüşümüz onda oldu. Onda mən ona balaca bir bayraq aparmışdım. Atasına zəng eləyəndə deyib ki, ata, o bayrağı Talış kətdə bir ağaca bağlamışam. Qubatlıya gedəndə açıb aparıb bağlayarsınız Qubatlıya. Mən özüm Qubatlıdan 19 yaşında məcburi köçün düşmüşdüm. Rüfət həmişə uşaq vaxtı deyirdi ki, ana, Qubatlı mən alacam. Rüfət evin tək övladı idi, o mənim tək ümidim idi, tək sırağım idi. Hər şeyim idi, dünyam idi, həyatım idi. Bütün valideynlər ki, mənim də arzularım çox idi, gözləyirdim gələcək. Ona toy çaldıracam. Mən Rüfəti yox kimi hesab eləmirəm. Mən elə onu həmişə yanımda hiss eləyirəm. O mənim yaşayan mələyimdir. Mən onun yoxluğunu hiss eləsəm, mən dəli olaram. Mən elə biləm, haradasa nə vaxtsa gələcək, qapını döyəcək. Bütün şəhidlərimizə biz borçluyuq. Allah hamısını ruhunu şad eləsin, qazilərimizə can sağlığı versin. Əlbəttə ki, bütün torpaqlarımız azaddır. Qoy bizim millətimiz şən firavan yaşasın, bu körpələr şən firavan böyüsünlər. Rüfət öz hərbi xidmətini davam edərkən müharibə başlanmışdı. O Talış kənddə, Suqovşanda iştirak eləmişdi. Vətən uğrunda, Suqovşanın azad olunması uğrunda bir də cəsur döyüşçü kimi medallar da tərtib olunmuşdu. Mən fəxr edirəm ki, mən şəhid atasıyam. Vətən sağ olsun. Mən bir dənə onunla təskinlik tapıram ki, mənim oğlum şəhiddir. Çox çətindir bizim üçün. Ailənin yeganə övladı idi. Bizim bütün çırağımız söndü. Evimiz, həyatımız qaradı. Rüfət mənim yanımda olsaydı, mən bir ata kimi çox fəxr edərdim. Mən bir dənə o sözü ona deyə bilərəm ki, niyə tələsdin ay bala? Çox tələsdin. Bizim də arzularımız vardı.